Azərbaycanda kişilərin 47%-nin 65 yaşına çatmadan dünyasının dəyişdiyi bildirilir. Bu, yanlış rəqəmdir. Xəzər Xəbər xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən iclasında Maliyyə Naziri Samir Şərifov deyib. Nazir bildirib ki, 2021-ci ilin statistikasını götürsək, ölkəmizdə 76.878 nəfər dünyasını dəyişib. Onlardan 40.261 nəfər kişilər, 36.617 nəfəri qadınlardır. Dünyasını dəyişən kişilərin 18.922 nəfəri 65 yaşa qədər kişilər olub və bu da 47% təşkil edir. Vəfat edən 21.339 nəfər, yəni 53% isə 65 yaşdan yuxarı kişilər olub. Yəni 47% anlamına yalnız bu göstərici gəlir.